Buna görə də dəyişikliklə, belə demək olarsa, öz komandasının oyununa da dəyişiklik etmək istəyir. Ruslan Əmircanov topun yanındadır. İndi digər cinah və həmin təxminən yerdən zərbə endiriləcək. Ruslanın zərbəsi və çox gözəl bir gol. Bəli, Ruslan Əmircanov. Cərmə zərbələrinin ustası mən deyərdim ki, çoxdan cərmə zərbəsindən fərqlənmirdi və məhz indi gözəl qolla yadda qaldı. Top qapıya necə daxil oldu, onu heç Şuşa komandasının qapıçısı da sanki başa düşmədi. Hesab 3-0 və onun xəyalları artıq həll olunub. Bəli, gözəl bir qol vurur Ruslan Əmircanov. Dünən internet məkanında onun meyxanası çıxıb və yəqin ki, olar.